Alo. Alo. Hə, Əfqan, özünlə bağlı bir dənə son məlumatı ver də zəhmət. Hə, heç nə. Bunların məqsədini deyəmərəm nədir? Bunlar niyə məni gizlədirlər? Məsələn, Əfqan yaxşıdır, ya ayrılıq eləmir, falan bəs məkən deyə bilmərəm. Ancaq bunların məqsədini bilmirəm, yenə deyəm nədir? Amma mənim vəziyyətim çox çətindir. Mən bunu demirəm, ona görə demirəm ki, mənə kimsə yazılır deyilsin, kimsə. Mən heç kimlə nə istəmirəm, heç kimlə nə mənə güzəşdə olmağını istəmirəm, heç kimlə. Bunlar yaxşı edirlər. Şərri tutdular, lat yaxşı edirlər. Asabların işi şərcəmək də tutmaqdır. Axıra kimdə saxlamasalar, köpür olanlardır, saxlasınlar. Amma artıq da, yəni ki, mən bir gün, iki gün dözə bilər bədənim. Ancaq mənim orqanizmim ucu əl vermir, ucu beynir sönür. Daş həkim yalanan Rəfqan yaxşıdır, ambusman bir şey fırlayır, bu burası düşür. Bunların çünki litrəsi, bunların qanı saxtalıqla, yalanla, fırıldarla yoğurulub. Deməyim odur ki, yəni ki, əgər yəni ki, mənə bir şey olsa eləsə, yəni nəsə çox kuman ki, 5 günə, 10 günə zorun artıq həll olunacaq mənim məsələm. Yəni, orqanizmam ya dayanacaq, ya da ki, beynim sönürür. Amma bunlar nədir desin, Əfqan yaxşıdır, Əfqan ağırlıq eləyir eləmir, qoy nədir desinlər. Bu qədər.